Hörmətli dostlar, bura gördüyünüz kimi rayon yoludur. Yolun buzlaşması nəticəsində bir neçə avtomobil qəza yaratmışdır. Hazırda gördüyünüz kimi bu hissədə yolun buzlaşması nəticəsində avtomobillər, bir neçə yük avtomobili bir-birinə dəyərək qəza vəziyyəti yaratmışdır. Yol çox buzludur. Gördüyünüz kimi daha bir avtomobil, Mercedes markalı avtomobil nəticədə zərər görmüşdür. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Qeyd edək ki, bu ərazidən neft daşıyan avtomobillər keçir. Yol çiskinli və dumanlıdır. Bu asfaltda ayaqda sürüşür. Artıq burada 1 kilometrdən çox tıxac yaranıbdır. Bu Bakı-Qazax magistral trasının 220-ci kilometridir. Gördüyünüz kimi yük maşının bir neçəsi yoldan çıxıb kənara. Daha bir yük avtomobili burada bu hissədə qəza törədibdir. Gördüyünüz kimi burada da qəza var. Burada yük maşınla mini avtomobili toqquşubdur. Burada yük avtomobillərindən, xırda tutumlu yük avtomobillərindən bir neçəsinə zərər dəyibdir və daşımaçılıqla məşğul olan maşınlardır bunlar və gördüyünüz kimi sürücü buz nəticəsində idarə etməni itirərək gördüyünüz bu kanalın içinə daxil olubdur. Xoşbəxtçilikdən hadisələr nəticəsində xəsarət alan yoxdur. Əzizləyicilər, bu yolu gələrkən sürücülər ehtiyatlı olmalıdır. Yol həm buz, həm də ki, demək olar ki, tıxacdır. Hal-hazırda gördüyünüz kimi burada uzun tıxac əmələ gəlir. Bu yolda vəziyyət artıq deməli şeh düşübdük. Dünən gecədən sonradan arxasınca şaxta əmələ gəlib və bunun nəticəsində yolda buz təbəqəsi əmələ gəlmişdir. Elə demək olar ki, az qalmışdı ki, biz də bu hissədə qəza törədək. Xoşbəxtçilikdən idarə etməni sağa çəkdim ki, qəza törətməyim. Hazırda Qazax-Bakı magistral trasında kilometrlərlə tıxac var və dünən gecə düşən qrov və ardınca da şaxtanın baş verməsi yolda nəqliyyat hadisəsinin baş verməsinə gətirib çıxartmışdır. Hadisə zamanı xoşbəxtçilikdən xəsarət alanlar yoxdur, lakin bir neçə yük avtomobilinə və mini avtomobillərinə ciddi şəkildə zərər dəymişdir.